Oxuyur. Mənə maraqlı bir səhnədir. İlhamə xanımı sağlığında heç kim oxumurdu. İndi sizə bir söz deyim. Risk eləmirdi heç kim. Yox. Allah rəhmət eləsin. İndi bax onu sizə deyim ki, İlhamə xanım, Allah ona doğrudan gəni rəhmət eləsin. Şov biznesdə ondan sonra çox dəyişikliklər oldu. Yaxşı təmtə pis. Məncə pis. Opa. Bəli. Məsələn, pis nəyə deyirsən? Yəni, əvvəl bir cenzura var idi, biraz çəkinmək var idi, biraz sənətkərə. Belə özbaşınalıq yox idi də, yəni. Belə doğrudan yox idi. Çünki biz siz deyəcək, yəni deyəcəklər sayda danışdı, bir tema atacam, o da yüksəlik edəcək TikTok-a. İndi əvvəl biz deyirdik ki, sənətkarlarımızı necə təqdim edirik də, çünki sənətkarlardır, biz onların qabağında biz həmişə saxlamışıq özümüzü, yəni artıq əsli söz danışmamışıq. Bəli, bəli, sərhət bilmişik. Hətta oxumağa sərhət belə bilmişik, utanmışıq. İndi valla tini dönürlər, oxuyurlar ki, nə var TikTok-a düşsünlər. Biz sizcə, ayıbdır biraz. Ona görə mən çəkinirdim nə barədə, İlhamə xanım heç vaxt mənə yox deməyib. O qədər mənim xətirimi çox istəyib ki, Jana mənim deyirdi, sən başqasın. Saidiçkan. Saidiçkan mənim. Çox, biz özdə eyni bürcdənik. Şirbürcü. O da şirbürcü idi, mən dişbürcü. Sən də şirbürcüsən, boy başına dönün, nə dağılır? Yəni, şirlər yığışıb bura, bu nə deməkdir? Bəsnə, bəsnə. Ona görə mən öz abrıma fikirdim, deyirdim ki, o sənətkərdir, o dünyadaykən artıq mühürünü qurmuş insandır və ondan sonra onun mahnıları yaşatmam məncə daha düzgün olur.